Bir neçə gün əvvəl Rəşad Nərmanlı ilə bağlı hazırladığımız video geniş müzakirələrə səbəb oldu. Kanal 13 olaraq mövzunu diqqət mərkəzində saxlamaqda davam edirik. Səhiyyə Nazirliyindən əldə etdiyimiz məlumata görə Rəşad artıq narkoloji dispanserə yerləşdirilib və müalicəsinə başlanılıb. Həkimi Sona xanım Rəşadın ümumi durumunun yaxşı olduğunu bildirdi. Sona xanım, Səhiyyə Nazirliyindən əlaqə saxladıq və bizə məlumat verildi ki, Rəşad Nərmanlı artıq sizin xəstəxanaya yerləşdirilib. Xəstənin ümumi durumunla bağlı maraqlanırıq biz. Yəni, necədir xəstə? Gətirilənlər bərinə kimi dəyişikliklər var? Hansı müalicələri tətbiq eləməyə başlamışsınız artıq? Xəstə dünən saat 16:30 radələrində polis əməkdaşlarının müşayiəti ilə gətirilmişdi narkoloji mərkəzə. Gətirilərkən növbətçi həkim tərəfindən qəbul olunub. Mən səhər xəstəni müayinə eləmişəm. Müayinə zamanı xəstə, yəni dünən ona artıq başlanılıbdı detoksikasiya müalicə tədbirləri həyata keçirilməyə. Hal-hazırda xəstə, yəni somatik cəhətdən uzun müddət baxımsız olduğuna görə çox zəifdir. Bələdliyi saxlanılıbdı özündə, zamanda, məkanda, yəni bələdliyi saxlanılıbdı. Gələrkən xəstənin durumu necə idi bəs? Gələrkən mən növbətçi həkim qəbul elədiyinə görə, yəni o vəziyyəti ilə bağlı məlumatım yoxdur. Artıq bir gündür sizin xəstəxanada müalicə alır, belə deyək. Xəstənin psixoloji durumu necədir? Yəni psixoloji cəhətdən davranış qaydaları özünə aparmaq. Yəni bunlar hamısı, yəni mən sizə yenə dedim, bələdliyi saxlanılıbdır. Yəni xəstə bilir ki, hardadır. Nə üçün gətirilibdi, bunların hamısını bilir. Sadəcə olaraq, yəni xəstə bildirir ki, mənim ailəm olmadığına görə, yaşamağı yerim olmadığına görə, mən yəni baxımsız olduğuma görə küçələrdə içki içirəm, heç bir yaşamağı yerim yoxdur. Ona görə də özüm müraciət elədim ki, məni gətirsinlər, yerləşdirsinlər müalicə müəssisəsində. Yəni bizdə xəstə orta hesabla, yəni hər xəstəyə görə müalicə müddəti dəyişə bilir. Yəni xəstənin fiziki vəziyyətindən asılıdır. Orta 2-3 həftə ərzində, yəni bizdə müalicə ala biləcək xəstə. Ondan sonra da xəstənin, yəni biz həm fiziki, həm psixi vəziyyətinə müvafiq olaraq müalicə müddəti artırılada bilər və yaxud da ki, həmin müddətdə evə də yazıla bilər. Ailəsi ilə əlaqə saxlamışsınız? Ailəsi ilə əlaqə saxlamışıq, bacısı ilə əlaqə saxlamışıq. Heç onun məlumatı yoxdur ki, hardadır qardaşı. Çünki mənlə danışarkən bildirdi ki, mən heç bilmirəm hardadır. Biz sadəcə ailəsi ilə danışdıq ki, yəni bunun məlumatları olsun ki, buradadır. Xəbərləri olsun. İndi onlar özləri qərar verərlər. Gəlib ondan əlaqə saxlayacaqlar, yoxsa bəlkə heç əlaqə saxlamadılar. Yəni bunlar artıq özləri qərar verəcək. Biz məlumat vermişik sadəcə olaraq ki, və ilkin təsirat olaraq, yəni bacısına reaksiyası nə olub qardaşının bu durumundan bağlı? O deyir ki, mən bilmirəm, nə bilim, paltarları göndərəcəm ona, vermişəm başqa şəxslərə. Yəni heç onun məlumatı yoxdur, sadə şəkildə. Heç o özü axtarmır. Mən məsəl üçün zəng eləmişəm. Xəstənin dərisində yəni xəstəlik var eyni zamanda. Bədəni yara töküb də. Bu yaraların müalicəsindən bağlı siz Dəri Zöhrəbi xəstəxanasından əlaqə saxlamışsınız? Yəni paralel olaraq müalicə gedirmi, yoxsa sadəcə olaraq buradakı müalicəsini başa vurduqdan sonra siz onu ora transfer edirsiniz? Yəni biz ilkin olaraq xəstəyə burada başlamışıq, yəni alkoqol əleyhinə müalicəyə, ümumi müalicəyə başlamışıq, möhkəmləndirici müalicəyə. Yanaşı olaraq yaxşı olardı ki, yəni başlanılsın Dəri Zöhrəbi xəstəliyində müalicəsinə. Çünki xəstədə, yəni bu hal onun özündə narahat eləyir. Həm xəstədə olan səpkilər qaşınandı, ətrafdakılar üçün də təhlükəli ola bilər. Ona görə də mən bacısı ilə əlaqə saxlayanda bildirdim ki, onun öz həkimi var, həm onunla özü də əlaqə saxlasın, əvvəlki dərmanlar nə yazılıbdı, onları da bizə gətirər. İndi biz də burada müraciət özümüzdə yəqin ki, də çağırarıq ya oradan həkim ki, gəlsin xəstəyə konsultasiya kimi müayinə eləsin, öz məsləhətini versin. Ehtiyac olarsa, indi ola bilər ki, buradakı müalicəsi bitəndən sonra başlasınlar və yaxud da yanaşı olaraq ikisi aparılsın. Ola bilər xəstə bəlkə köçürülə də bilər, biraz yəni somatik cəhətdən düzəldikdən sonra.